Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Noyabrın 13-ü axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri İstiso yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən Kəlbəcər rayonu ərazisində yerləşən Azərbaycan ordusunun mövqeylərini atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bundan başqa, noyabrın 14-ü saat 4:00-da Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Xocavənd rayonu istiqamətində yerləşən mövqeyləri atəşə tutulub. Azərbaycan ordusunun bu istiqamətlərdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. İran xüsusi xidmət orqanlarının yaratdığı cəsus şəbəkəsi ifşa edilib. Bu barədə Dövlət Təhlükəsizliyi Xidmətinin saytı məlumat yayıb. Bildirilib ki, İran İslam Respublikası xüsusi xidmət orqanları nümayəndələrinin Azərbaycana qarşı həyata keçirdiyi kəşfiyyat pozuculuq fəaliyyətinin qarşısının alınması, yaradılmış casus şəbəkəsinin ifşa olunması istiqamətində DTX tərəfindən kompleks əməliyyat istintaq tədbirləri davam etdirilib. Həyata keçirilən tədbirlər nəticəsində müəyyən edilib ki, Xəzər Dəniz Neft Donanmasında gəmi kapitanı vəzifəsində işləyən Əskərov Zahir Fəxrəddin oğlu İranın Qum şəhərində dini təhsil aldığı müddətdə maddi maraq müqabilində adı çəkilən ölkənin xüsusi xidmət orqanı nümayəndələri tərəfindən məxfi əməkdaşlığa cəlb edilib. O, ötən dövr ərzində onların tapşırığı ilə Azərbaycan Respublikasının suverenliyi və müdafiə qabiliyyətinin zərərinə istifadə etmək üçün xarici dövlətlərin ölkəmizdə fəaliyyət göstərən şirkət və nümayəndəlikləri, Xəzər dənizində hərbi dəniz qüvvələrinin keçirdiyi təlimlərin yeri və vaxtı, neft platformalarına daşınan yüklər barəsində məlumatlar toplayıb. Zahir Əskərov sözügedən məlumatları mobil telefon vasitəsilə eləcə də İranda həmin şəxslərlə görüşlər zamanı bilavasitə təqdim etməklə casusluq formasında dövlətə xəyanət edib. Başqa bir araşdırma ilə müəyyən edilib ki, Rəsulov Elnur Akif oğlu 2018-ci ildə müalicə məqsədi ilə İranda olarkən orada özünü Meysi və Doktor adları altında təqdim edən bu ölkənin xüsusi xidmət orqanı nümayəndələri ilə məxfi əməkdaşlıq barədə sövdələşib. Elnur Rəsulov əvvəlcə bilavasitə, daha sonra məxfi əməkdaşlığa cəlb etdiyi qohumu Rəsulov Arif Əmrah oğlu ilə birlikdə müxtəlif məbləğlərdə ödəniş qarşılığında verilən tapşırıqları icra edərək Bakı şəhəri Qaradağ rayonunda neft və qaz boru kəmərlərinin keçdiyi ərazilərin hava limanlarında saxlanılan Müdafiə Nazirliyi və Dövlət Sərhəd Xidmətinə aid pilotsuz uçuş aparatlarının, tankların və müxtəlif hərbi avadanlıqların olduğu ərazinin Bakı şəhərində Texnofest Aviasiya Kosmik və Texnologiya Festivalında nümayiş etdirilmiş texnikaların Bakıda, həmçinin Salyan və Füzuli rayonlarında yerləşən strateji və hərbi obyektlərin, Zenit raket komplekslərinin, eləcə də digər radar nəzarət qurğularının fotoşəkillərini və video şəkillərini WhatsApp ani mesajlaşma sistemi vasitəsilə xüsusi xidmət orqanının nümayəndəsinə göndərib. Eyni zamanda müəyyən edilib ki, digər Azərbaycan Respublikası vətəndaşı Ağazadə Bəxtiyar Raqif oğlu dini təhsil almaq üçün İran İslam Respublikasında olarkən, orada həmin ölkənin xüsusi xidmət orqanının nümayəndələri ilə maddi maraq müqabilində məxfi əməkdaşlığa başlayıb. Onların tapşırığı ilə xarici dövlətlərin Azərbaycanda fəaliyyət göstərən nümayəndəlikləri, ölkədə baş verən ictimai-siyasi proseslər, hərbi hadisələr, onların yerləşdiyi yerlər və təyinatları, o cümlədən komando heyəti barədə əldə etdiyi məlumatları toplayaraq İran xüsusi xidmət orqanına verməklə dövlətə xəyanət etməsinə dair əsaslı şübhələr yaranıb. Həmçinin müəyyən edilib ki, Cəfərzadə Mir Hafiz, Mir İsaq oğlu, İran xüsusi xidmət orqanlarının nəzarəti altında törətdiyi cinayət əməllərinə görə 2018-ci ildən barəsində məhkəmə qərarı ilə həbs qəti imkan tədbiri seçilməklə beynəlxalq axtarışa verilib. Azərbaycan Respublikasının vətəndaşları Zahir Əskərov, Elnur Rəsulov, Arif Rəsulov, Mir Hafiz Cəfərzadə və Bəxtiyar Ağazadə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 274 dövlətə xəyanət maddəsi ilə cinayət məsuliyyətinə cəlb edilərək həbs edilib. Araşdırma zamanı İran xüsusi xidmət orqanının tapşırığı əsasında fəaliyyət göstərən, barələrində olan cinayət işləri üzrə məsuliyyətdən yayınaraq İranda gizlənən Tohid İbrahimbəyli, Orxan Məmmədov, Elşad Hacıyev və digərləri tərəfindən təsir dairəsində saxlanılan Azərbaycan vətəndaşlarının üzv kimi cəlb edildiyi müzakirələr, elanlar və digər adlar altında WhatsApp tətbiqində yaradılmış qapalı qruplar ifşa edilib.
Məlum olub ki, bu qruplar vasitəsilə müasir beynəlxalq hüquqla tanınan insan hüquqlarına, Azərbaycan Respublikasının konstitusiyasına zid, Azərbaycanda dini dövlətin yaradılmasına hesablanan radikal, dini ekstremist ideyaların yayılması həyata keçirilib. Hazırda Dövlət Təhlükəsizliyi Xidmətində kompleks istintaq əməliyyat tədbirləri davam etdirilir. Noyabrın 15-i və 16-sında dünyanın ən güclü dövlətlərinin liderləri İndoneziyanın məşhur tətil adası Bali-də bir araya gələcək. Sammit Rusiya Prezidenti Vladimir Putin, Meksika və Braziliya liderlərinin iştirakı olmadan baş tutacaq. G20-yə üzv olan 17 ölkənin liderləri qlobal böhranların həlli yollarını axtarmaq üçün bir masa ətrafına toplaşacaqlar. Adada 20 ölkədən nümayəndələr, həmçinin BMT və FIFA kimi beynəlxalq təşkilatların nümayəndələri də olacaq. Ekstrasens Nadim Alixanov G20 sammitində veriləcək qərarların Rusiya-Ukrayna müharibəsində yumşalmalara doğru gedəcəyini desə də, Putinin sammitə gəlməməsinin müharibənin gedişatına mənfi təsir edəcəyini bildirib. Ekstrasens qeyd edir ki, bu qərarlar 3-cü dünya müharibəsinə gətirib çıxaracaq. 20-lik ölkələrin orada verəcəyi üzdə qərarlar yaxşı qərarlar olacaq. Hardasa biraz Rusiya-Ukrayna savaşında mülayimləşməyə doğru gedəcəyi kimi göstərən. Amma Putin ora getməməsi, heç də orada verdiyi qərarlar kimi heç nə baş verməyəcək. Bu, 3-cü dünya savaşa gəlib çıxacaq. Mən bunu demişdim. Qarabağ savaşı yadındadırsa qutarandan sonra, mən hətta növbəti bölgədə oyun İran üzərinə gedəcəyini, Amerikanın, NATO-nun İran üzərində oyun quracağını demişdim. Bugün biz onu hər kəsi görürük. Yaxın müddətdə Türkiyədə İran kəşfiyyatı və ya hər hansı adları çıxardaraq partlayış elədiyindən xəbər verir. Türkiyədə də partlayış olacağını demişdim. Nədənsə mən ekstrasensəm deyə mənim dedikləri o qədər də ciddiyə almırlar. Qısa və konkret yenə də deyirəm ki, Ukrayna-Rusiya savaşı olan müddətdə yadındadırsa, nə demişdilər ki, politologlar, payızda savaş bitəcək, qutaracaq bu məsələ. Amma payızda daha çox qızışdı. Səfərbərlik ilan elədi Rusiya. Və yenə də deyirəm, orada Türkiyə güclü göstərməsi üçün, Erdoğanın təzədən seçkidə qazandırması üçün, çünki Erdoğan bir lider olduğunu düşünürəm, onun üçün biraz sakitləşdirən mülayimlik kimi bizim bölgədə oyunlar, neft sazişlər, nə bilim yol açılmalar, tikintilər kimi göstərəcəklər sözlərində, üstdən. Amma altında ölüm maşını dayanmayacaq, başqa bölgələrdə qarışacaq və ölüm qaçılmaz olacaq. Orada nə qərar verməyindən asılı olmayaraq, terrorlar, savaşlar, mitinqlər, gərginliklər 3-cü dünya savaşa gələnə qədər bu oyunlar davam edəcək və başqa bölgələrdə qarışacaq. Orada olan samit daha böyük qlobal problemləri yaratması üçündür. Biz amma sözlərdə başqa cür göstərəcək. Yaşayarıq, görərik. Tanrılar adası olaraq da tanınan Bali-də sıx təhlükəsizlik tədbirləri görülüb. Hazırlıqlara yerində nəzarət edən İndoneziya prezidenti Joko Widodo, "Mən hər şeyi ən xırda detallarına qədər öyrənmişəm. Biz qonaqlarımızı qarşılamağa hazırıq," deyə bildirib. Belə ki, qonaqların təhlükəsizliyi üçün 18 min əskər və polis cəlb edilib. 12 döyüş gəmisi və 3 helikopter adanı hər an təqib edəcək. Bundan əlavə, ikisi F-16 olmaqla 4 döyüş təyyarəsi və 1 Boeing kəşfiyyat təyyarəsi dayanmadan fəaliyyət göstərəcək. Bundan əlavə, təxliyə tələb olunan tibbi təcili yardım zamanı hərbi yük təyyarəsi hazır vəziyyətdə saxlanılacaq. Görüşlərin keçiriləcəyi və qonaqların qalacağı 24 otel 1700 təhlükəsizlik kamerası ilə izləniləcək. Digər tərəfdən, İndoneziya rəsmiləri də Çin və Amerika Birləşmiş Ştatları nümayəndə heyətləri ilə xüsusi kəşfiyyat məlumatlarını paylaşdıqlarını açıqlayıblar. Xatırladaq ki, G20 sammitində Vladimir Zelenski də çıxış edəcək. Kəlbəcərdə yük avtomobili dərəyə aşıb, hadisə nəticəsində ölən var. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, hadisə noyabrın 14-ü saat 2 radələrində rayonun Yanşaq kəndi ərazisində qeydə alınıb. Belə ki, Neftçalar rayon sakini Məcnun İsrafilov idarə etdiyi KAMAZ markalı avtomobili dərəyə aşırıb və nəticədə sürücü hadisə yerində həyatını itirib. Faktla bağlı Kəlbəcər rayon polis şöbəsində araşdırma aparılır. İstanbulda
terror törədən qadınla bağlı İstanbul Polis İdarəsi məlumat yayıb. Yayılan məlumatda bildirilir. Hücumla əlaqədar araşdırmalarda bomba yerləşdirilən şübhəli qadını aşkar etmək üçün 1200 təhlükəsizlik kamerasına baxılıb. Həmin şəxsin taksi ilə hadisə yerini tərk etdiyi görülüb. Onun təmasda olduğu 21 ünvanda əməliyyat aparılıb. Əməliyyat zamanı 46 nəfər tutularaq saxlanılıb. Bombanı qoyan şəxsin Küçük Çəkməcə rayonundakı ünvana getdiyi müəyyən olunub. Saat 02:50-də təyin olunmuş ünvanda həyata keçirilən əməliyyatda hadisəni törədən Əhlam Albaşir adlı Suriya vətəndaşı yaxalanıb. Həmin şəxs dindirilməsində PKK, PYD, YPG terror təşkilatı tərəfindən xüsusi kəşfiyyatçı kimi yetişdirildiyini və hərəkətə keçmək üçün Afrin üzərində qeyri-qanuni yollarla ölkəmizə daxil olduğunu bildirib, deyə İstanbul Polis İdarəsindən bildirilib. PKK, PYD, YPG terror təşkilatının Suriyanın Kobani şəhərindəki qərargahından İstanbulda terror törətmə əmri verilib və həmin şəxs 16:20-də terroru gerçəkləşdirib. Türkiyənin Daxili İşlər Naziri Süleyman Soylu Taksim'deki terror aktı ilə bağlı jurnalistlərə açıqlama verib. Soylu Taksim'deki jurnalistlərə açıqlama verərkən bildirib. Bizə verilən mesajı aldıq. Bizə nə mesaj verildiyini də bilirik. Bir daha vurğuluyuram. Amerika Birləşmiş Ştatları səfirliyinin başsağlığını qəbul etmirik, rədd edirik. Kobani'də terrorçu qruplara oradan Türkiye'deki emin amanlığı pozmağa çalışan zihniyete destek veren, öz senatlarından pul gönderen bir devletle müttefikliğimiz müzakere olunmalıdır. Biz hiç kimin düşmeni değiliz, hiç kime kıyanet etmirik. Terror hadisinin baş verdiği İstiklal küçesi bizim nazlı kızımızdır, deyə Soylu vurguluyor. Ukrayna Prezidenti Vladimir Zelenski işğaldan azad olunmuş Xerson şəhərinə səfər edib. Bu barədə Reuters məlumat yayıb. Zelenski Xersonda şəhəri azad edən Ukraynalı hərbçilərlə görüşüb. Biz bütün ölkəmiz üçün sülhə hazırıq, deyə Ukrayna prezidenti deyib. Qeyd edək ki, Ukrayna Xarici İşlər Nazirliyi Rusiya ilə sülh şərtlərini açıqlayıb. Ukraynanın sülh formulu dəyişməz olaraq qalır. Müharibənin dərhal dayandırılması, bütün Rusiya qoşunlarının çıxarılması, Ukraynanın ərazi bütövlüyünün bərpası, dəymiş zərərin ödənilməsi və təcavüzün təkrarlanmaması üçün effektiv təminatların verilməsi. Bunu Ukrayna Xarici İşlər Nazirinin sözçüsü Oleg Nikolenko sosial şəbəkə hesabında yazıb. Başqa şərtlər daxilində davamlı sülhə nail olmaq mümkün olmayacaq, deyə o vurğuluyub. Avropa İttifaqı İrana qarşı yeni sanksiyalar paketini təsdiqləyib. Bununla bağlı qərar bugün Brüsseldə Xarici İşlər Nazirlərinin iştirakı ilə keçirilən Avropa İttifaqı Xarici İşlər Nazirləri Şurasının iclasında qəbul olunub. Almaniyanın Xarici İşlər Naziri Annalena Baerbock bildirib ki, bu sanksiyalarla Avropa İttifaqı Tehrandakı İran rejiminə yeni, birmənalı siqnal göndərir. İnsan haqları bölünməzdir. İran İslam İnqilabı Keşikçiləri Qvardiyasının güc dairəsinə və onun maliyyələşməsinə təsir edən növbəti sanksiyalar paketini yenicə qəbul etdik və 16 dövlətlə birgə biz İranda baş verən cinayətləri BMT İnsan Haqları Şurasının gündəliyinə salmağı bacardıq. Nə Tehranda, nə Məşəddə, nə də İsfahanda heç kim törədəcəyi cinayətlərin nəticəsiz qalacağına inanmamalıdır. Avropa və dünya baş verənləri izləyir. Biz izləməyə davam edəcəyik və daha çox sanksiya siyahı hazırlayacaq, deyə Almaniyanın Xarici İşlər Naziri vurğulayıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, noyabrın 15-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, səhər bəzi yerlərdə duman və çiskin olacağı, gündüzdən başlayaraqsa arabir yağış yağacağı gözlənilir. Mülayim şimal-qərb küləyi, axşam şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 8-10, gündüz 11-13 dərəcə, Bakıda gecə 8-10, gündüz 11-13 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunundan 766 mm civə sütununa yüksələcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək, lakin gündüz bəzi şərq rayonlarında arabir yağış yağacağı gözlənilir. Dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 4-9, gündüz 13-18 dərəcə, dağlarda gecə 1-6 dərəcə, şaxta
gündüz 2-6 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.